30 dekabr tarixində Çin istehsalı olan COVID-19 peyvəndinin Türkiyə gətirilməsinin ardından Səhiyyə Nazirliyi tərəfindən laboratoriyalarda peyvəndin təhlilinə başlanılıb. Türkiyənin Səhiyyə Nazirliyindən Real TV verilən məlumata görə peyvəndlərdən götürülən nümunələr təhlillərin aparılması üçün xüsusi cihazlar vasitəsilə Türkiyə Dərman və Tibbi Cihazlar Qurumunun laboratoriyalarına göndərilib. Kurumumuz laboratuvarlarında diğer tüm aşılarda olduğu gibi CoronaVac, Sinovac firmasına ait CoronaVac aşısı için de analiz sertifikasında belirtilen kalite, etkililik ve güvenliğine yönelik testleri yürütmekteyiz. Bu testler analiz sertifikasında yer alan ürünün kalite, etkililik ve güvenliğine ilişkin testlerdir. Ürünün raf ömrü boyunca üreticisi tarafından belirlenen koşullarda saklanması şartıyla sürdürmesi gereken test parametreleridir. Qeyd edelim ki, ən azı 14 gün davam edəcək yoxlamadan sonra peyvəndin istifadəyə yararlı olması ilə bağlı qərar verilərsə, Dərman və Tibbi Cihazlar Qurumu tərəfindən təcili istifadə razılığı verilərək Türkiyədə peyvəndləmə prosesinə başlanılacaq.